Dəyərli izləyicilər, 22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük. Bu dəfə də sizə Qarabağ və regionumuzla bağlı önəmli məlumatlar verəcəyik. Videonu sona qədər izləyin ki, baş verənlərdən xəbərdar olasınız. Bu günlərdə Cənubi Qafqaz regionunda çox ciddi proseslər gedir. Bildiyimiz kimi, Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov Rusiyalı həmkarı Sergey Lavrovla görüşüb. Görüşün ardınca Lavrov Ermənistan Xarici İşlər Naziri Mınat Sakanyanla danışıb. Bundan başqa, ötən gün Rusiya Müdafiə Naziri Sergey Şoygu Bakıda önəmli açıqlamalar verdi. Bəs hazırda regionda nə baş verir? Rusiya nəyə hazırlaşır? Ən son prosesləri peşəkar ekspertin rəyindən dinləyək. Mövzu ilə bağlı danışan politolog Eldar Namazov çox önəmli detalların üstünü açıb. O, Rusiyanın artıq Qarabağda mümkün müharibənin başlamasından narahat olduğunu və məsələyə çox ciddi şəkildə yanaşdığını bildirib. Stat: Türkiyənin böyük hərbi heyətinin Azərbaycana səfəri, Azərbaycan Xarici İşlər Naziri və Müdafiə Nazirinin Türkiyəyə getməsi və s. proseslər göstərir ki, Cənubi Qafqazda çox ciddi dəyişikliklər ərəfəsindəyik. Mən hətta deyərdim ki, SSRİ dağılandan sonra ən mühüm geopolitik dəyişikliklər məhz indi bizim gözümüzün qabağında baş verir. Şoygunun Azərbaycana səfəri təsadüfi deyil. Dəniz Kuboku adlanan tədbirlər hər il keçirilir və Azərbaycan artıq neçənci dəfədir ki, bu oyunlarda iştirak edir. Lakin Şoygu heç vaxt onun açılışına gəlməmişdi. Xüsusən nəzərə alsaq ki, 2 gün əvvəl Rusiyada hərbi oyunların bir neçə istiqamətdə tədbirləri başladı. Tank biatlonu və s. tədbirlər keçirildi. İndi 30-dan artıq ölkənin müdafiə naziri Rusiyaya səfər edib və Şoygunun özünün orada kifayət qədər çoxlu işləri var. Orada ev sahibi kimi müdafiə nazirlərini qəbul etməlidir. Ancaq o, özünün bütün işlərini atıb, təcili olaraq Bakıya səfər edib. Bu səfər Moskvada keçiriləcək xarici işlər nazirlərinin görüşünə hazırlıq məqsədi daşıyırdı. Biz burada Rusiya və Putinin diplomatik manevrini görürük. Rusiya bilirdi ki, Azərbaycan prezidentinin Putinlə telefon danışığında qoyduğu məsələləri Ceyhun Bayramov da Lavrovun qarşısında qoyacaq. Odur ki, onu qabaqlamaqdan ötürü Şoygunu təcili olaraq Bakıya göndərdi və Şoygu Bakıya gələrək Rusiyanın Ermənistana göndərdiyi təyyarələrin içində əslində silah olmadığını iddia etdi. Şoygunun missiyası ondan ibarət idi ki, o Bakıda müəyyən izahatlar verib Lavrov üçün şərait yaratsın. Yəni, Lavrov Ceyhun Bayramovla görüşdə desin ki, gəlin bu məsələlərə toxunmayaq, çünki bunlarla bağlı Rusiya Müdafiə Naziri Bakıda xüsusi izahat verib və müxtəlif məsələləri danışıb. Bu bir diplomatik gedişdir və onu göstərir ki, Rusiya həqiqətən də məsələlərə çox ciddi yanaşır. Moskva anlayır ki, onun qarşısında ciddi suallar qoyulub. Belə diplomatik manevrlərə əl atır və heç olmasa Lavrovun qarşısına qoyulan məsələlərdə onun işini biraz yüngülləşdirməyə çalışır. Ruslar ümid edirlər ki, bu müzakirələrdə döyüşlər zamanı Rusiyanın Ermənistana silah verməsini və bundan doğan sualları Şoygunun Bakıya səfəri zamanı ört-basdır edə biləcəklər. Rəsmi Moskva başa düşür ki, onun düşdüyü durum kifayət qədər ağırdır və Azərbaycanla Türkiyənin ortalığa qoyduğu mövqi sərt argumentlidir. Artıq Azərbaycan Türkiyə ilə birlikdə Cənubi Qafqazın geopolitik durumunu dəyişməyə doğru addım atmalıdır. Rusiya özünün səhvləri və yanlışları nəticəsində bunu qaçılmaz edib. Bu çətin durumda da Rus diplomatiyası bax belə manevrlərə əl atır. Şoygunu Xin rəhbərlərinin Moskva görüşündən bir gün əvvəl Bakıya göndərir ki, Rusiya üçün çətin sualları gündəlikdən çıxartsınlar və yaxud da onları kifayət qədər yumşatsınlar. Bu nüansa diqqət yetirin. Sergey Şoygu deyir ki, Rusiyadan Ermənistana silah daşınmayıb. Sadəcə 102-ci bazada yenidən qurma işləri üçün müəyyən vəsaitlər çatdırılıb. Maraqlıdır. Bəs Rusiya niyə bunu Qazaxıstan, Türkmənistan və İranın hava yolu ilə eləyib? Halbuki bunu Gürcüstan vasitəsilə də göndərmək olardı. Bəs niyə göndərilmədi? Səbəb bu idi. Gürcüstan öz hava məkanından heç bir ölkəyə, digərinə silah göndərmək üçün icazə vermir. Deməli, təyyarələrin içində silah sursat olub və Tiflis onun Ermənistana çatdırılmasına razılıq verməyib. Hərbi ekspert İlham İsmail da Şoygunun güya Ermənistana silah yox, tikinti materialları daşınması haqda sözlərini belə şərh edib. Stat: Rusiya Müdafiə Naziri bir daha yalan danışdı. O dedi ki, bizim Ermənistana gətirdiyimiz silahlar heç vaxt Azərbaycana qarşı yönəlmir. Sovet dövründən məlum idi ki, Ermənistana gətirilən silah Türkiyəyə, NATO-ya qarşı yönəlirdi.
indi başqa zamandır və Ermənistana verilən hədiyyə olunan silahların tuşlandığı yer Azərbaycandır. Elə İskəndər raket kompleksinin heç bir dövlətə yox, məhz Ermənistana verilməsi və mətbuat konferansında jurnalistlərin Sərkisiyandan aprel döyüşlərində nədən həmin raketlərdən istifadə olunmadığını sual etməsi dediklərimizin sübutudur. Statın sonu. Artıq Rusiyaya aydındır ki, işğalçı ölkəyə bu qədər xərc çəkməyə dəyməz. İrəvan Dağlıq Qarabağın işğalını heç vaxt rəsmiləşdirə bilməyəcək. Bunu bacarsaydı, 31 ildə bacarardı. Əksinə, bölgədə Rusiya amilinə rəğmən Azərbaycan-Türkiyə tandeminin bütün istiqamətlər üzrə güclənməsi işğala son qoyulacaq günün uzaqda olmadığını göstərir. İndi bütün yollar Qarabağın azadlığına aparır. Moskva istəsə də, istəməsə də bu baş verəcək. Çünki günün birində onun razılığına ehtiyac qalmayacaq. Bütün bu proseslərin fonunda cəbhədə vəziyyət gərgin olaraq qalır. Belə ki, ermənilər hələ də Tərtər və Tovuzdakı yaşayış məntəqələrimizi atəşə tuturlar. Özü də yüksək rütbəli siyasilərin görüşü səfəri ərəfəsində. Məhz bu detal və rəsmilərin təcili səfərləri, davamlı telefon danışıqları Qarabağ münaqişəsinin necə gərgin prosesdən keçdiyini göstərir. Bir digər önəmli məqam da Ermənistanda xalq ordusunun yaradılması ilə bağlı gedən müzakirələrdir. Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Şuşan Stepanyan rəsmi şəkildə bunu təsdiq edib. O deyib, Ermənistanın müdafiəsinə ümumilli xarakter vermək, rəqibin istənilən təcavüzlərinə layiqli və lazımi əks zərbə vurmaq məqsədi ilə vətəndaşlardan ibarət könüllü xalq ordusu yaradılmalıdır. İrəvanın necə ordu yaratmasından asılı olmayaraq, Azərbaycan xalqı bütün gücü ilə müharibəyə hazırdır. Bunu Ermənistanda da çox yaxşı bilirlər. İrəlidə bizi daha gərgin və maraqlı proseslər gözləyir. Ümid edir və inanırıq ki, bu proseslər tezliklə bizi Qarabağa qovuşduracaq. Əziz dostlar, sizə Qarabağla və regionumuzla bağlı son prosesləri çatdırmağa davam edəcəyik. Əgər hələ də kanalımıza abunə olmamısınızsa, abunə ol düyməsini basaraq videolarımızdan xəbərdar ola bilərsiniz. Bizə dəstək olmaq istəyirsinizsə, videonu bəyənin və müxtəlif yerlərdə paylaşın. Zəfər bizim olacaq. Sağlıqla qalın.